Hörmətli abunəçilər, indi sizə göstərəcəyim növbəti mənzil Memar Əcəmi metrosunun yaxınlığındakı binalardan birindədir və 11-ci mərtəbədir. Gördüyünüz kimi bu giriş seyf qapısıdır. Mənzil 76 kvadratdır. Birdən bir otaqdır. Bir otaqdan iki otağa düzəldilmədi. Belə deyək ki, yəni bir otağın ən geniş formatıdır 76 kvadratlar. İlk növbədə sizi iki sanuzeldən ibarətdir. Bu biri burada gördüyünüz kimi və ikincisi budur. Burada geniş qonaq otağı. Qonaq otağı ilə sizi tanış edirəm. Və buradan bir dəfə olmuş otağa keçirik və burada da gördüyünüz kimi mətbəx mebeli üçün yer atılıb və o bir otaqdan pəncərə qoyulub ki, işıq düşsün. Burada da gözəl panoramadır, gözəl görünüşdür, Memar Əcəmi metrosuna tam yaxındır. Kombi aparatı qoyulmayıb. Qaz var binada, radiatorlar qoyulubdur. Və buradan daxil oluruq növbəti bir otağa. Bayaq sizə mətbəxdən göstərirdim pəncərə. Bu da geniş bir otaq olub. Yəni 76 kvadrat. Bir otağın ən böyük variantlarından biridir. İzlədiyiniz üçün təşəkkür edirik.